IP komunikasyon növləri. Bildiyiniz kimi, deməli, IP-nin 4-cü versiyasında 3 cür komunikasyon növləri istifadə olunur. Yəni ötürmə növləri, siqnalların, paketlərin ötürmə növləri. Biri unicast-dır, biri broadcast-dır, biri də multicast-dır. Unicast. Unicast necə işləyir? Unicast nə deməkdir? Deməli, bir kompüter ya bir server məlumatı konkret bir kompüterə və ya bir serverə ötürür. Fikirləşdirilmiş şəkildəki kimi. Server, misal üçün, paketləri ötürmək istəyir. Bu, konkret bilir hara ötürür. Misal üçün, paketləri konkret götürür, bu kompüter ötürür. Ya ayrıca buna ötürür. Ayrı-ayrı da, yəni unicast, ona görə deyirlər unicast. Paketləri ayrı-ayrı ötürür. Ayrı-ayrı hara istəyir, orada ötürür. Bu belə işləyir, bu sadə bir şeydir, bu aydın məsələdir, yəni necə işləyir. Broadcast necədir? Broadcast, deməli, biraz fərqlidir. Broadcastda, deməli, yenə də server və ya başqa bir kompüter paketləri göndərəndə şəbəkədə olan bütün sistemləri, bütün avadanlıqları göndərir, bütün kompüterləri göndərir. Fikirləşsiniz necə diaqramda gedir. Buna paralel ayrı-ayrı şeylərdir burada. Ayrı-ayrı paketlərdir, fikirləyirsiniz. Eyni paketdir, misal üçün, burada gəlir. Bütün şəbəkəni yükləyir də bir sözlə. Və bu, adətən arda istifadə olunur. Çox vaxt, broadcast. Və DHCP, DHCP nədir? Dynamic Host Configuration Protocol. Bu nə deməkdir? Hər bir kompüterdə, əgər siz kompüterdə, kompüter şəbəkəyə qoşursunuz da, siz necə iki variantla IP verə bilərsiniz də, ona ya əllə yaza bilərsiniz kompüterdə IP-ni. Ruçnoyda IP verə bilərsiniz. Ya da o avtomatik IP-ni alır, düzdürmü? Kompüteri qoşdur şəbəkəyə, o IP-ni avtomatik alır. O IP-ni ardan alır, o DHCP serverdən alır. DHCP serveri ya ayrıca bir serverdir, ya da bir evdəki modemdir. AD evdə, misal, evdə AD siz gəldiniz, kompüteri qoşdur Wi-Fi-ya, ya kompüteri qoşdur kabirlə modemə, düzdürmü? Həmən modemin daxilində DHCP server var. Həmən o DHCP server IP paylaşır sizin kompüterinizə və kompüteriz artıq IP alır. Amma kompüter IP almaq üçün kompüter şəbəkəyə broadcast siqnal ötürür. Yəni, şəbəkədəki bütün cihazlara məlumat ötürür ki, onlardan soruşur ki, mən IP almaq istəyirəm, mən IP-ni kimdən alım, necə alım IP-ni, mənim IP-im yoxdur. O zaman DHCP server həmən məlumat gələn kimi, DHCP server görür ki, aha, bu kompüter IP almaq istəyir. Ona da bir cavab olaraq, artıq broadcast yox, unicast. Burada qeyd olunan unicast siqnalı server qaytarır həmən kompüterə, ona IP verir. Və yaxud ARP, Address Resolution Protocol. ARP necə işləyir? Məsəl üçün, kompüterdir, deməli, bir kompüter başqa kompüterə məlumat ötürmək istəyir. Onu necə ötürür o? Onu, misal üçün, IP-sini bilir o. Amma MAC ünvanını bilmir. Ona görə tək IP-sini bilmək kifayət deyil. Yəni, bu kompüter ötürmək üçün onun IP-sini bilirsə, kifayət deyil. Yəni, sistem həmən bu kompüteri şəbəkədə tapmaq üçün onun MAC ünvanını tapmalıdır. ARP da protokolu götürür, deməli, IP-lə, həmən IP-lə, kompüter IP-sinlə onun MAC ünvanını tapır. Onun MAC ünvanını tapır və paketləri həmən kompüterə ötürür. Və ən çox burada broadcast istifadə olunur. Multicast. Multicast nədir? Biraz, amma onu broadcastdan biraz qatışdırır da. Multicast biraz fərqlidir. Multicast elə bir ki, sizdə bir ki, radio yoxdur, radio ötürəcək, misal üçün. Online radiolar yoxdur, IP televiziya yoxdur, misal üçün. Siz bir kanalda, bir hansısa bir, elə bir ki, tezliyidə bir məlumat ötürürsünüz. Məlumat yayınlayırsınız, düzdürmü? Amma bu məlumat hamıya getmir. Kim istəyirsə, onlara gedir. Başa düşsünüz necə? Elə bir ki, server fikri verirsiniz, bura məlumat göndərir. Bu kompüter istədi, qoşuldu həmin kanala. Şey kimi də bir radioda, adi bir radio yoxdur, misal üçün. Siz radioda yayınlama gedir, düzdürmü? Siz istədiniz, qoşuldunuz həmin tezliyə. İstədiniz, obası tezliyə qoşuldunuz. Bu kompüterlər qoşulan zaman bu kanala artıq başlılar paketləri qəbul eləmək. Fikir verirsiniz, bu qoşulmadı. Bunlar ikisi qoşulub, bu kompüter qoşulmayıb. Bax, multicast odur, yəni hansı bir qrupa. Multi, hansı bir qrupa, məlumatı hansı bir qrupa ötürür. Hamıya yox.
Yəni bu bir paket gedir. İstəyən o həmin istəyən hansı kompüter, həmin streamə qoşulur, istəməyən qoşulmur. Imaging, bax, misal üçün çox vaxt bu əvvəllər yanımdadır ki, biz internet klubda bunu eləyirdik də. İnternet klubda kompüterlər çoxdur, misal üçün 3 dənə, 4 dənə, 5 dənə kompüterdir. Onları bir-bir format eləməmək üçün biz götürürdük bir dənə kompüter adətən notebook özümüzdən gətirirdik. Belə bir notebook idi. Notebooka biz Acronis və ya GOS proqramı yazırdıq. Onda olurdu artıq. Bir imic yaradırdıq. Windows sisteminin bir imici. Hazır sistem olurdu da. Hazır bir yerə yüklənmiş Windows olurdu. Həmin Windows'u bura qoyurduq və məlumat göndərir, yayırdıq. Multicast eləyirdik. Məlumat yayırdıq bir dalğada misal üçün də. Belə deyək də dalğa deyək. Kompüterlərdə bir-bir qoşurduq. Kompüterlərdə qeyd, kompüterdə sistem yoxdur, sıfırdır da. Kompüterlərdə bir-bir qoşurduq ki, nastroyka eləyirdik ki, bu kompüter avtomatik yüklənən zaman gəlsin, qoşulsun, bu serverin paketlərini qəbul eləsin. Bunlar bir-bir qoşulur, yüklənən zaman qoşulurdu bu notebooka bir-bir. Və əməliyyat sistemləri, bunlar əməliyyat sistemləri artıq burdan yüklənirdi. Əməliyyat sistemləri artıq burdan kompüterlər bir-bir yüklənirdi. Və bu rahat idi. Yəni bir dəfə qoşdum, oturub gözləyirsən, rahat bütün sənin sistemin yazılır. Yüklənir kompüterlərə. Bir-bir diskləri qoy, bir-bir diskləri, hamısını nastroyka elə, bir-bir elə bir şey ehtiyac yox idi. Və bu da multicastın bir növüdür. Və salam, təşəkkür edirəm sizə, sağ olun.